Bismillahir Rahmanir Rahim və Behinnəsteyin. İlk növbədə dəyərli tamaşaçılar salamlayıram. Və ümidvaram ki, bizim danışdığımız bu mövzulardan bəhrələninlər. Hətta istəsələr, yəni qaranlıq qalan nöqtələr olsa, ünvanlayıb göndərə bilərlər ki, biz daha dəqiq və daha geniş sürətdə onlar üçün hazırlayaq. Və ötən dəfə sizin də qeyd etdiyiniz kimi biz zaman oğruları barəsində danışdıq ki, ilk iş bundan ibarətdir ki, hər bir insan öz həyatının zaman oğrularını tanısn ki, istər şəxs olsun, istər iş olsun, düşüncə olsun, fərqi yoxdur. Və yaxud əşya olsun, bu barədə düşünüb müəyyənləşdirsin ki, ta onları aradan qaldırsın. Və sizin də qeyd etdiyiniz kimi hədəfin olmaması barəsində yes. danışdıq. İkincisi pis adətlər və vərdişlər, yəni çox yemək, çox yatmaq, bilirik ki, bəyənilən işlərdən deyil, hədislərdə təkidlə bu barədə qeyd olunub və üçüncüsü nizam-intizam barəsində qeyd etmişdik. Daha sonra doğrudur ki, proqramsızlıq üzərində dayandıq, buna keçdik. Lakin proqramsızlıq barəsində qeyd etmədik. Və siz də dediyisiz ki, nizam-intizam barəsində digər nümunələri göstərək ki, digər nümunələr çox nümunə göstərmək olar. Biz ötən dəfə mətbəx barəsində qeyd etdik ki, bu bütün, yəni işlərə aidd idi həm də. Digər işlərimizi nəzərə alsaq, məsələn, bəzi xanımlar nizam-intizamsızdır deyə ev işləri üçün hətta və yaxud çöl işləri ki var, onlar üçün təhsili üçün bir proqramı yoxdur, nizamı yoxdur. Görür işi, bilir ki bu işi görməlidir, amma nizamlı şəkildə görmür. Məsələn, müəyyən bir saatı yoxdur ki, o saatda həmin işi görsün bu zaman xanım və yaxud hər hansı bir insan bəy olsun, xanım olsun, sössüz ki, müvəffəq ola bilməyəcək. Və yaxud müvəffəq olacaqsa da belə, həyəcanlı, pəreşan şəkildə müvəffəq olacaq. Hər işimizi nizam və intizamla görməliyik. Adicə biz dünyaya baxdığımız zaman görürük ki, Allah təala hər bir şeyi bizim üçün nizam və intizamla yaradıb. Bir nəzimlə yaradıb. Biz də həyatımızı bu cür tətbiq etməliyik. Məsələn, İnsan bilir ki, hətta misal gətirdim, amma izah etmədim ötən dəfə ki, ev işlərində də biz nizam-intizamın riayət etməliyik. Bəzi xanımları düşündürə bilər ki, necə nizam-intizamı? Və adi bir nümunə göstərmək istəyirəm ki, öz həyatımızda, hər bir şəxsin həyatında bu baş verib. Məsələn, bir xanımdı, nizam-intizamı yoxdur deyə bütün işləri dəyib bir-birinə. Səhər qalxır, başını itirir. Bu ona pərişanlıq gətirir. Düşünür ki, hansı işdən başlasın? Hətta çoxumuzun bəzən bu problemi olub Də ki, evi toparlamaq istəyirsə, ləqəsləmək istəyir, bilmir ki, evin harasından başlasın. Bunu əvvəla xanım müəyyən etməlidir. Hər bir xanım öz həyat yoldaşına, xüsusiyyətlərinə uyğun, öz həyatına uyğun, əgər evli deyilsə, subaydsa, anasına, atasına, yaşadığı şəxslərə tək yaşayırsa öz tək həyatına uyğun bunu müəyyənləşdirməlidir. Də Məsələn, hətta evi təmizləmək işində əgər nizam-intizam istəsək, qadın özü üçün müəyyənləşdirməlidir ki, birinci ilk işi səhər duranda hansı olmalıdır. Və o işi görərkən də səliqə və səhmanın nizam-intizama riayət etməlidir. Birinci iş əgər həyat yoldaşı xörəyə həssasdsa, birinci xörəyindən məsələn başlamamalıdır xorayı xorayı o qədər önəmli deyilsə, səliqə səhmanı həyat yoldaşınız həssasdsa, birinci səliqə səhmanına baxmalıdır. Və hətta bunların arasında, otaqların arasında belə bölgə etməlidir ki, məsələn, həftənin filan günü mən məsələn mətbəxlə məşğul olacağam, mətbəximi dərindən yığışdıracağam, toparlayacağam. Və xud əgər hansısa yataq otağını yığışdırmaq istəyirsə, toplamaq istəyirsə, bilirsə ki, bu onun çox zamanını alacaq, əgər nizamla iş bölgüsü etsə ə, və Hətta, məsələn, bəzən olur ki, qeyd etdim ötən dəfə. Mətbəxdə xanım işləyir, mətbəx təmizdir. Amma nizamsız iş görür deyə ancaq fikrini köklüyür xörəyi bişirməyə deyə qablarına baxmır və məsələn töküntülərə baxmır ki, hansı işləri görməlidir. O zaman görürsən ki, artıq mətbəx öz səliqəsindən çıxdı və onu toplamaq artıq vaxt itkisi olur. Yəni xanımın digər işləri qalır, həm də xanım iki bərabər yorulur. İslam bizdən istəmir ki, biz özümüzü artığını yoraq və evə, evdə xidmət göstərərkən, işlərimizi görərkən elə bir hala düşək ki, sağlamlığımız zərvə görsün. Bunun üçün biz nizamlı iş görməliyik. Nizam intizam yaratmalıyıq ki, səhər qalxdığımız zaman başımızı itirməyək ki, hansı işdən başlayaq çaşqınlığa düşməmək ki, hansı işdən başlayaq. Hətta uşaqlarımızı işlərinə görə proqramlaşdırmalıyıq ki, dərs saatı nə vaxt olsun. Uşaqlarımızı hamama aparmalıyıqsa, bunun da öz günü olmalıdır, öz vaxtı olmalıdır müəyyən. Nizamlı iş gördüyümüz zaman çox zaman uduruq. Məhz nizamsız, intizamsız iş gördüyümüz zaman vaxtımız düzgün istifadə olunmur. Və əksər halda xanım, hətta məsələn, evdə Uşağın belə görə biləcəyi işləri öz öhdəsinə götürür və elə bilər ki, düzgün edir. Hı hı. Amma burada iki zərər görür. Birincisi öz vaxtı çox gedir, ikincisi də övladının gələcəyi üçün xətərli olur ki, övladını sadə işlərə alıştıra bilər. Və fərqi də yoxdur, istər oğlan övladı olsun, istər qız övladı, hər uşaq öz ə, otağını səliqəyə sala bilər. Bu vərdişləri, bu yaxşı vərdişləri biz öyrətməliyik öz övladlarımıza öz məsələn belə deyək ki öz çəkəcəyini səliqəyə sala bilər, öz dəftər kitabını səliqəyə sala bilər, öz yerini, yatağını toplamağı biz övladımıza öyrətməliyik, hətta bəzən süfrəni hazırlamaqda övladlarımızdan kömək almalıyıq ki, bu da nizam-intizam işinə daxildir. Qadın hər şeyi öz öhdəsinə götürsə, sözüz, sözsüz sössüz ki, onun üçün yorucu və bezdirici olar. Amma bahəm iş gördüyümüz zaman, həm də övladımız üçün də öyrədici bir şey olur ki, övladımızın da gələcək həyatına biz yaxşı təsir göstəririk. Və yaxud biz məscidə gediriksə, Hansısa mərasimlərdə iştirak ediriksə, bunun da öz günü olmalıdır və biz ətrafımıza da hətta öyrətməliyik ki, biz nizamlı və intizamlı iş görürük. Ani e, görüşlər qeyri-zəruri hallarda olmasın. Bir gün öncə bizə xəbər versinlər hansısa bir yerə dəvət etdikləri zaman ki, biz proqramlı və nizam-intizamlı iş görə bilək. Bəli. E Yəqin ki, yəni inşallah ki, ümid edirəm tamaşaçılara aydın oldu ki, mən nəyi çatdırmaq istəyirəm və 4-cü biz keçid almışdıq artıq proqramsızlığa. Yəni insanın proqramlı olmaması da məhz nizam-intizamla rabitəlidir. İnsan proqram yazdığı zaman, proqram qurduğu zaman nizam-intizama da doğru düzgün rəyyət edə bilir. Bəzi xanımlar elə düşünürlər ki, gecə yatmasalar işlərini görsələr müvəffəq olacaqlar, amma gündüz işlərində çox geri düşürlər. Hansı işlərdə? Mən indi tamaşaçıların nəzərinə çatdırım. Xanımların səhər əhval-ruyəsi yaxşı olmur. Səhər öz övladına səbirli və hövsənəsi olmur, əsəbi olur və bu onu zaman baxımından da, məhrəmməhəbbət baxımından da çox geri atır insani inkişaf baxımından da çox geri atır. O özlərinə hətta yuxuları üçün belə proqramları olsun. Necə proqramları olsun? Yəni bacardıqları sürətdə, öz şəraitlərinə uyğun, istisnai halları çıxmaq şərti ilə ki, bəzi insanlar var ki, məcburdurlar gecə hansısa işləri görsünlər, onları çıxmaq şərti ilə ümumi cəmiyyətdə xanımlar ə, yaxşı olar ki, öz yuxularına belə proqram versinlər. Hansı vaxtlarda yatsınlar? O vaxtlardakı Peyğəmbər sallallahu əleyhi və bizim 12 imamımız buyurur ki, bu vaxtlarda yatmaq insan səhhəti üçün çox yaxşıdır. Və hətta mənə sual göndərən tamaşaçıların sırasında da onların sağlamlıqla bağlı, əhval-ruhiyə ilə bağlı, müşkülləri olub, problemləri olub, onlara yatmaq saatlarını araşdırdığımız zaman, yəni belə nəticə almışıq ki, yuxu e, məsələsində proqramı bueno, yoxdur proqramı yoxdur deyə məs sağlamlığı da geri düşür və o artıq gündüz fəaliyyəti göstərə bilmir. Ailəsinə həmin o əhval-ruhiyyəni, şadlığı, mehribançılığı və məhəbbəti verə bilmir. Çünki öz səhhətində artıq problem yaranır. Və biz bunun bunun haqqında danışmışıq ki, insanın gecə yuxusunu əldən verməsi onun səhhəti və sağlamlığı üçün çox xətərlidir, çox təhlükəlidir heç bir halda bacardıqları sürətdə gecə yoxsunu əldən verməsinlər ki Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki şam və xüftən namazından sonra yatmaq üçün ən münasib vaxtdır. Və da, süb bəli, süb namazından öncəyə qədər ki, gecə namazının vaxtıdır. O vaxta qədər və gecə namazı vaxtında duran insanlar daha çox sağlam olurlar, nəinki gecənə tamamilə yuxusuz qalan insanlar və süb namazını ki insanlar icra etdi, yerinə yetirdi. Gün çıxan vaxta qədər olan yatmaq ən xətərli, ən təhlükəli yatmaqdır ki, insanlar daha çox süb gün çıxandan sonra qadınlardan gedir, evdə olan qadınlardan gedir söhbət, insanlardan gedir söhbət ki, o zaman fəaliyyətindəki gün çıxdı. Qısa bir yuxu ilə zöhr azanından qabaq yatsalar Bu onların səhhətlərinə, əhval-ruhiyyələrinə müsbət təsir bağışlayacaq. Daha bizdə isə baxırıq ki, insanların çoxusu proqramsızdır və qrupa yaxın vaxtda yatırlar. Süb namazından dərhal sonra yatırlar. Bu artıq insanın sağlamlığını əldən verməsinə səbəb olur. Proqramsızlıq ən böyük zaman oğurlarından biridir. Proqram qurmur bu insan bilmir ki, sabah hansı işlərlə məşğul olacaq. Neçə saatını hansız işinə verməlidir. Hı -hı. Deməli hər bir insanın proqramı olmalıdır. Bəli. Deyək ki, hər bir insanın mütləq şəkildə proqramı olmalıdır və bu proqram bizi, yəni səsləndirmədə qorxutmasın ki, proqram dedikdə böyük bir sanki çətin bir iş nəzərdə olsun. Proqram dedikdə hər insanın öz şəraitinə uyğun, evdar qadının öz ev işlərinə uyğun və yaxud təhsil alan qadının təhsilinə uyğun çalışan, işləyən qadınların, iş qadınlarının öz işlərinə uyğun proqramları olmalıdır. Və ümumilikdə biz qadın ona görə deyirik ki, işimiz xanımlarladır, amma bu bəylərə də aiddir ki, hər bir şəxsin öz proqramı olmalıdır və bu proqram da bizim məsələn proqramımız dostumuzla eyni ola bilməz. Bizim proqramımız həyat yoldaşımızla eyni ola bilməz. Bəli, ortaq proqramlarımız ola bilər, lakin bizim özümüzə aid, hətta duamız üçün, hətta bəzi günlərdə, məsələn, din mərasimlərdə iştirak etmək üçün, mütəaliyyə saatımız üçün, uşağımızla oynamaq vaxtına qədər bizim proqramlarımız olmalıdır ki, biz bu müəyyən vaxtı nə ilə keçirtməliyik, bölgü etməliyik. Hətta biz qohumları ziyarətə gediriksə, bunun üçün də bizim proqramımız olmalıdır. Yəni mömin şəxsin belə deyək ki, kamalata doğru inkişaf edən şəxsin mütləq hər sahədə proqramı olmalıdır. Proqram dedikdə bunun içinə gəzinti də daxildir, bunun içinə yatmağı da daxildir, yeməyi də daxildir və eyni zamanda cəmiyyətdəki fəaliyyətləri də daxildir ki, bu çox önəmlidir Zeynəb xanım. Hətta biz proqramsız olan xanımlarla çalışdığımız zaman görürük ki, elə bunların ən böyük sıxıntısı proqramsız olmaq məsələsidir. Hı -hı ki bilmir zamanını necə istifadə etsin. Hətta hədislərdə də deyir ki, insan öz zamanını elə doldurmalıdır ki, şeytan ondan istifadə edə bilməsin, onun əleyhinə istifadə edə bilməsin ki. Və proqramlı olan insanlar, Zeynəb xanım, təcrübədə biz görürük ki, proqramlı olan insanlar digər insanlara nisbətdə daha az günaha düşünlər. O ki, boşluqlar olur, şeytan bu boşluqlardan çox istifadə edir bizim əleyhimizə. 5-ci nöqtəni çatdırmaq istəyirəm zaman oğrusu barəsində. Yersiz və qeyri-zəruri boş danışıqlar. Yəni nə nəzərdə tutulur? Yersiz və qeyri-zəruri boş danışıqlar deyəndə əksəriyyət bəlkə də düşünəcək ki, yəni kimisə düşünəcək, özünü düşünməyəcək. Çünki bizdə ümumilikdə insanlarda belə bir şey var ki, insan özünü sevəndir və hətta ölübdən danışanda, hətta nöqsandan danışanda əksəriyyət özünə yox, daha çox qonşusuna düşünür bunu ki, haflankəs bu cürdür və bəhmənkəs bu cürdür. Məsələn, indi misal kimi bunu deyirəm sadəcə. Lakin yersiz və qeyri-zaruri danışıq deyəndə ümumilikdə bu alimlərimizin, əxlaq alimlərimizin deyiminə əsasən Hı. və hədislərə əsasən ümumən məqsədsiz danışıqlardan gedir söhbət. Yəni bizim hətta danışığımız belə məqsədli olmalıdır. Məsələn, mən bu sözü danışıram, nə üçün danışıram? Mən ə, bu zarafatı edirəm, nə üçün bu zarafatı edirəm? Mən ə, filan məlumatı danışdım, çatdırdım. Hədəfim və məqsədim nədən ibarət idi? Belə düşündüyümüz zaman görəcəyik ki, artıq insan hətta məqsədi olmayan danışıqları danışmaq da belə istəmir. Yersiz danışıqların sırasına biz məsələn dostlarımızla olan məqsədsiz telefon danışıqlarını da və yaxud sosial şəbəkələrdəki boş danışıqları da sala bilərik bunun sırasına. Qeyri-zəruri danışıqlar. Məsələn, bəzən insanlar toplaşır bir yerə, sadəcə danışıq olsun deyə danışırlar. Sadəcə söhbət edək danışıqlar, amma başa düşmüllər ki, bu söhbətdə faydalı bir şey danışmadılar. Üstəlik bəzən günaha da düşünlər və zamanları da hədər və puçiyə getmiş olur. Boş danışıqların sırasına yəni zarafatlar insanın şəxsi sözlərini danışması və yaxud da dünyəvi bir çox şeyləri salmaq olar ki, bunu hər insan öz həyatında bilər. Mən sadəcə əhli beytin deyiminə əsasən bir düstur kimi bunu deyə bilərəm ki, məqsədsiz olan danışıqlar heç bir məqsədi yoxdur. Hətta dəymək belə bunun sırasındadır ki, evdə çox vaxt anaların əksəriyyəti, xanımların əksəriyyəti həyat yoldaşına bir kəlmə, bir sözü tələbini demək əvəzinə və ya hoxda uşağa nə isə başa salmaq əvəzinə ancaq ard-arda boş-boş danışır, deyinir, deyinir, deyinir və nəticə etibarilə həm özünün enerjisini verir, enerji itkisi yaşayır, həm də günah qazanmış olur və uşaq da bundan tərbiyəvi heç bir şey öyrənmir, həyat yoldaşına da yaxşı heç bir şey bağışlamır. Və yaxud bəzən insanlar olur ki, başqasının həyatıyla çox maraqlanırlar. Yəni vaxtını qoyur ki, öyrənsin filan, kəs hara getmişdi, nə aldı, nə işdə məşğuldur, xəbər yoxdur bu adamdan. Ancaq bunu öyrənmək üçün zaman sərf edir. Bunlar bizə nə qazandırır? Oturub düşündüyümüz zaman bütün bu şeylər bizə nə qazandırır? ə bunun üçün çox nümunələr gətirmək olar ki, bunu xanımların və yaxud izləyənlərin öz ixtiyarına mən buraxıram ki, hər özünü öz daha yaxşı tanıyır, daha yaxşı bilir və yaxşı olar ki, öz bu problemləri ilə üzləşsin. 6-cı nöqtə zaman oğurlarısısında qeyd olunur ki, bacarmadığını işi öz öhdənə götürmək. Yəni insan bacarmadığı işi öz öhdəsinə götürməsi ilə zaman itkisi yaşayır bu səhv anlaşılmasın. Ola bilsin ki, tamaşaçılar düşünər ki, bacarmadığım bir işin ardınca gedirəm ki, öyrənim. Bu fərq edir. Bir var ki, mən bacarmadığım işi öyrənmək istəyirəm. Buna zaman qoyuram ki, məsələn, hər hansı bir istedadı öyrənim, hər hansı bir işi, məsələn, kompüter işini öyrənim və ya xodda hər hansı bir rəssamlığı öyrənim, toxuculuğu öyrənim, dərziliyi öyrənim. Bu onun sırasında deyil. Bacarmadığını işi boyunova götürmək. Yəni sən bu işi bacarmırsan. Hansısa sə, bilmədiyin, sənin üçün bəlkə də müəyyən olmayan səbəbdən öz öhdəvə götürürsən. Və bu işi görməyidə artıq başləsən digərlərinin də zamanını itirməsinə səbəb olursan, kömək istəyirsən, davamlı kimdən isə nə isə öyrənmək istəyirsən ki, bu işi icra edəsən, o zaman həm özün əziyyət olursan, həm də onun zamanını alırsan. Buna mən misal gətirə bilərəm, sadə bir misal gətirə bilərəm ki, bəzən xanımlar özləri istəyirlər ki, ev şəraitində iş qursunlar. Hər hansı bir məsələn, dostunu görür, tanışını görür ki, bu işlə məşğuldur, istəyir ki, özü də o işdən nə isə bir maddi məvacib qazansın. Bacarmadığı bir işi istir sınasın. Bilmədiyi halda, o işi mükəmməlləşdirmədiyi halda istir sınasın. Bu dərzilik də ola bilər, şirniyyat bişirməyi də ola bilər və başlayır ə, onun üstündə tətbiq etməyə. Tətbiq edir ki, elə öyrənsin. Bunun yəni ə, ə, əsası budur ki, insan birinci bunu öyrənməlidir, daha sonra tətbiq etməlidir. Ə, öyrənməyib tətbiq etdiyi zaman insan digərlərinin də vaxtını israf edir, haqqına girir və özünün də zamanını israf etmiş olur. Zaman itkisi yaradır özü üçün. Yəni insan öz özünü tanıyır da, yəni daha yaxşı tanıyır. Bəli, daha yaxşı tanıyır. Bilir, bilir ki, bu, bu istedadın malikdir, bilmiz? yoxsa yox. Onun ə, xəyal qurması, təsəvvür etməsi, bu o deməkdir ki, o bu işi bacarır. Hı, hı, hı. Yəni daha Düzgün insanlar o insanlardır ki, bacardıqları işi öhdələrinə götürürlər. Necə deyirlər? Nizami Gəncəvi böyük şair ki, hmm. qeyd edir: "Kəmir bir, bir palançı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan." Hmm. Bu söz həqiqətən də çox dəyərli bir sözdür ki, insan bacardığı işi öhdəsinə götürməlidir və biz yalnız özümüz üçün, öz ailəmiz üçün hansısa evdə istedadlarımızı inkişaf etdirib öyrənə bilərik, təcrübə edə bilərik. Amma digərlərinə nisbətdə biz bacarmadığımız işləri görəy öhdəmizə götürməyək. Və digər bir zaman oğrusu da budur ki, indi insanlarımızın əksəriyyəti məsləhət almağa meyli yoxdur. Yəni mütəxəssis şəxslərdən məsləhət etməmək. Hədisləri araşdırsaq Görəcəyi ki, həqiqətən də hədislərə əsasən insanın 30 dəqiqə məsələn hansısa mütəxəssis şəxsdən məsləhət alması onun 30 illik işini irəli apara bilər. 30 illik işi irəli apara bilər. Tez zamanda o işə nail ola bilər insan. Mütəxəssis şəxslər deyəndə hər işin öz mütəxəssisi var bilirik və biz hər hansı bir işdə bacarığımız yoxdusa, köməyə ehtiyacımız varsa, hətta ailə işində. Əgər biz məsələn ailədə məharətimiz yoxdur, ailədə mahirliyimiz yoxdur, adi qadınlıq siyasətlərini bacarmırıq. Mən belə insanları çox görmüşəm Zeynəb xanım. Yəni cəmiyyətimizdə çox rastlaşıırıq belə insanlarla ki, hətta bizə də müraciət edən xanımların sırasında e, olub xanımlar ki, məsələn, gəlir e, problemlərini sənə deyir, amma həmişə problemləri üçün kənardakı şəxsləri günahkar bilir. Qəbul edə bilmir ki, onun özünün qadınlıq siyasəti yoxdur və yaxud bəylər olsun, ailəsində nöqsanı var, amma qırağdan günahkar axtarır. Hmm. Belə insanlarla biz rastlaşa bilərik ki, məsələn, xanımdır, qayınana ilə bərabər yaşayır. Hər nə günah olsa, ancaq atır qayınananın üstünə ki, mən ayrı yaşasaydım belə olmazdı. Mən tək yaşasaydım belə olmazdı. Zamanla görürsən ki, qayınana dünyasını dəyişir. Bu insan özü aşkərar edir ki, yenə də bunun həyatında həmin problemlər var. Deməli bizə aydın olur ki, mane əslində bizim kənarımızda deyil, bizim öz daxilimizdədir düzdür. Elə ola bilər ki, kənardan da müdaxilələr olsun, amma əksər halda o insanlar ki, kənar şəxslər günahlandırırlar hər şeyi də, onlar müvəffəq ola bilmirlər. Birinci qəbul etmək lazımdır ki, mənim məharətim deməli azdır. Mən ailəmdə hansısa problemləri yaşayıramsa və öhdəsindən gələ bilmirəmsə mütləq bunun üçün mütəxəssisə müraciət etməliyəm. Və mütəxəssisə müraciət etmək də eybli bir şey deyil. Və yaxud uşağımın tərbiyəsində nəyisə düzgün apara bilmirəmsə irəli mütəxəssisə müraciət etməliyəm. Uşağımın təhsilində nəyisə düzgün apara bilmirəmsə irəli mən mütəxəssisə müraciət etməliyəm, məsləhət almalıyəm inanın ki bəzən insanlar bir ömür yaşayırlar, yarım saat kimdən isə mütəxəssis şəxsdən məsləhət almadıkları üçün əzab və istirab içində yaşayırlar. Lakin mütəxəssisdən məsləhət aldıkları zaman görürsən ki, nə qədər rahatlıq tapır insan. Hər sahədə, hətta məsələn, insan xörək bişirməyi bacarmır. Bir əgər xörək bişirməyi bacarmırsa, bacaran insanlar ki, əksər bizim xanımlarımız bu sahədə istedadlıdır. Analarımız istedadlıdır. Qayınanalar istedadlıdır və yaxud ümumən cəmiyyətimizdə çox insanlar var ki, biz bilirik ki, cəmiyyətimizin xanımlarında hər nə nöqsanlar olsa da, xörək bişirmək sahəsində və mətbəxdə çox istedadları var. Bundan çox gözəl sürətdə biz ətrafımızdakı insanlardan nə isə öyrənə bilərik ki, tez müvəffəq olaq öz işimizdə. Bu mənim müxtəlif sahələrə aid etmək olar. Zeynəb xanım təhsil barəsində mütəxəssislərə müraciət etmək olar ki, tez zamanda inkişaf edə bilək, tez zamanda nəticə ala bilək. Bütün bunun üçün biz gərək çəkinməyək, məsləhət almaqdan narahat hiss etməyək özümüzü ki, öz işlərimizi sığortalamış olaq. Beləcə Zeynəb xanım, yəni biz mütəxəssis şəxslərdən məsləhət almaq üçün utanmamalıyıq, çəkinməməliyik. Bilirik ki, bilməmək ayıb deyil. İnsan öyrənməyə çalışmasa, özünü inkişaf etdirməsə, bəli, bu nöqsan da artıq bizim üçün. Və biz istər təhsil barəsində istər uşaq tərbiyəsi barəsində, istər ev işlərində, istər mətbəximizdə, əgər nəydəsə bizim çətinliklərimiz var, ailədə çətinliklərimiz varsa, biz mütəxəssis şəxslərə müraciət edərək öz illərimizi, öz zamanımızı yaxşı istifadə edə bilərik, daha tez inkişaf edə bilərik ki, bilirik ki İslamda da hədislərə müraciət etsək, məsləhətləşmək ibarəsində çox hədislərimiz var Hı -hı. ki, insanın məsləhət alması işlərini həqiqətən də sığortalayır və irəli aparır. Amma lakin kimlərdən məsləhət alması? Yəni mütəxəssis şəxslərdən, ağıllı şəxslərdən, təcrübəsi olan şəxslərdən məsləhət almaq və obyektiv olan şəxslərdən. Nəinki məsələn ətrafımızda bəzi insanlar olur ki, istəyirlər yollardan kömək alaq, amma kömək almağımız özü bizim üçün bir problem yaradır. Zeynəb xanım, gələn proqramda istirəm ki, hiss edirəm ki, verliş sona yetir və istirəm ki, gələn proqramımda da digər nöqtələri tamaşaçılara saxlayım ki, Məs onların da marağını oyatsın və hələ ki xanımlarımız, izləyənlərimiz bu nöqtələri özləri üçün qeyd edib, bunların üzərində o vaxta qədər çalışsınlar. Bəli.